Formula 1 Azərbaycan Grand Prix'si ilə əlaqədar bir sıra küçə və prospektlərdə hərəkətin məhdudlaşdırılması ilə bağlı olaraq sürücülərin əks zolaqda hərəkəti qayda pozuntusu hesab edilməyəcək. Bunu reporta açıqlamasında Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əsgərli bildirib. Onun sözlərinə görə yol patrul xidmət əməkdaşları gücləndirilmiş qaydada bütün yol ayrıclarında hərəkətin nizamlanması ilə bağlı sürücülərə vəziyyətə uyğun olaraq hərəkət istiqamətlərinin dəyişdirilməsi ilə bağlı göstərişlər verə bilərlər. Məlumat üçün sürücülərin diqqətinə çatdırmaq istəyirik ki, F1 halqası istiqamətində bir sıra küçə və prospektlərdə hərəkətin məhdudlaşdırılması və istiqamətlərin dəyişdirilməsi ilə bağlı yol patrul xidməti əməkdaşları gücləndirilmiş qaydada bütün yol ayrıclarında hərəkətin nizamlanması ilə bağlı sürücülərə müxtəlif formalarda situasiya uyğun olaraq hərəkət istiqamətlərinin dəyişdirilməsi ilə bağlı göstərişlər verə bilərlər. Hər hansısa bir sürücü unutmamalıdır ki, nizamlayıcı qismində verilən bütün göstərişlər icra olunmalıdır və hərəkət baxımından da üstün hesab olunur. Xüsusi texniki vasitələrlə, müşahidə kameraları ilə bu cür hallarda sürücülərə cərimə tətbiq olunur. Sürücülərimizdən yol hərəkəti qaydalarını ciddi şəkildə riayət etməyi, əsasən paytaxtın mərkəzinə doğru şəxsi minik nəqliyyat vasitələri ilə hərəkəti maksimum məhdudlaşdırmağı, daha çox ictimai nəqliyyata üstünlük verməyi nəzərə almaqlarını xahiş edirik. Bir daha bildirmək istəyirik ki, yol patrol xidməti əməkdaşlarının nizamlayıcı qismində verdiyi bütün göstərişlər üstün hesab olunur və buna görə hər hansısa bir məsuliyyət daşınılmır.